Sərhədsiz Reportyorlar Təşkilatı növbəti dəfə bəyanat yayaraq jurnalistlərə və mətbuata qarşı repressiyalara görə Azərbaycan hakimiyyətini tənqid edib. Belə ki, son günlər 3 jurnalist həbs edilib və 2 aparıcı xəbər saytı bloklanıb. Həmçinin onsuz da sərt olan söz azadlığını tənzimləyən qanunvericilik daha da sərtləşdirilib. 3 müstəqil jurnalistlərdən biri Kanal 13 internet televiziyasının müxbiri Temur Kərimovdur. O, noyabrın 25-də Qarabağ qaçqınlarının su problemini işıqlandırarkən Bərdə rayonu yaxınlığında saxlanılıb. Belə ki, naməlum şəxs Temur Kərimovun işinə əngəl törətməyə başlayıb, sonra isə onu itələyərək təhqir edib. Polis onu saxlayıb və hücumda ittiham edərək barəsinə cinayət işi qaldırıb. Temur Kərimov hazırda azadlıqda olsa da cinayət işi xətm edilməyib. Digər jurnalist Zamin Hacıdır. O, Facebookdakı yazıya görə noyabrın 28-də Bakı polisinə çağırılıb. Jurnalist statusunda hakimiyyəti jurnalist qətillərinin üstünün açılmamasında, ölkədə sabitliyin olmamasında ittiham edib. Şərqi Avropa və Mərkəzi Asiya Bürosunun üzvü Yahan Bir deyib ki, Azərbaycan hakimiyyəti o qədər əmindir ki, hətta jurnalistlərin təqib metodlarını belə dəyişməyə cəhd göstərmir. Biz Əfqan Sadıqov, Temur Kərimov və Zamin Hacının təqib olunmasını pisləyirik. Beynəlxalq birlik hakim rejimin cəzasız hərəkət etməsinə icazə verməməli və Avropa İnsan Hüquqları Konvensiyasının sistematik pozulmasına son qoyulmasını tələb etməlidir, deyə o əlavə edib. Azadlıq və Amerikanın səsi radiolarının web saytı noyabrın 28-dən dekabrın 2-sinə dək bloklanıb. Qeyd edək ki, Azərbaycan 2016-cı ildə World Press Freedom indeksi üzrə 180 ölkə arasında 163-cü yeri tutub. Öz növbəsində Azərbaycan rəsmiləri bu ölkədə media azadlığının tam təmin edildiyini və jurnalistlərin yazılarına görə həbs edilmədiyini bildirib. Bununla yanaşı Amnesty International həbsdə olan bir neçə jurnalisti və blogeri vicdan məhbusu elan edib.